Salam uşaqlar, hər vaxtınız xeyir olsun. Deməli, sizə verdiyim zərf testlərinin izahına baxaq. Zərfin feili bağlamaya aid olduğu nümunə hansıdır? Yəni, birinci feili bağlama şəkilçələrini tanımalıyıq, tanıyırıq. Məsələn, ən feili sifətdir, boylanan feili sifətdir, bu gedəcək. Sonra bizə zərf deyir. Baxıram ki, torpaq burada isimdir, məktəb isimdir. Cavabımız özü qalır A variantı. Yuxarı zərfi qalxdıqca feili bağlamasına aiddir. Zərfin məna növlərini müəyyən edəcəyik. Bayaq zaman zərfidir. Rüstəm kişi bu yox. Şirzada isimdir. Çəpəki çəp, əki, düzəltmə, tərz hərəkət zərfidir. Deməli, burada nə işləndir? Zaman və tərs, E variantı. Axşam o məlumatı diqqətlə oxudu. Birinci axşam zaman zərfidir. Diqqətlə tərz hərəkət zərfi. Cavab olur E variantı. Yəni, diqqətlə düzəltmə tərz hərəkət zərfidir. Axşam sadə zaman zərfidir. Cümlələrin birində zərf işlənməmişdir. Zərf işlənib, işlənməyib deyəndə biz sözlərə tək-tək baxacağıq. Şirin həyəcanla onun üzünə baxdı. Həyəcanla baxdı. Necə, nə tərzdə baxdı? Burada işlənib. Təzəcə, burada ədatla işlənmiş təzə zərfidir. Nə zaman dil açmışdı, təzəcə. Çəpəki burada düzəltmə tərz hərəkətdir. Bir qədər ayaq saxlamağa aiddir, miqdardır. Sonradakı zaman zərfidir. Qara sifət, bulud isim, göy sifət, üz isim, çaxnaşmaq feil. B variantında zərf yoxdur. Bir zərf deyil. Qəfildən zərfdir. Uca, ucadan zərfdir. Bərk, bərkdən zərfdir. Bir, birdən zərfdir. Amma madan, mədən feili bağlamadır. Yəni, şəkilçini görən kimi bilməlisiniz. Biri zərfdir deyəndə madan feili bağlamadır. Armaz feili bağlamadır. Mədən yenə feili bağlamadır. Baxa-baxa, baxaraq feili bağlamadır. Azdan, çoxdan miqdar zərfidir. Hansı cümlədə zərf işlənmişdir? Xəstənin halı birdən-birə dəyişdi. Elə A variantıdır. Bakı, bağ, bunlar isimdir. Bağda isimdir. Konsertdə isimdir. Başqası da yoxdur. Bu da Türkiyə, konkret məkanlar isim. Cümlələrin birində zərf işlənməmişdi. Kamal dərhal ayağa qalxdı. Bu dərhal burada zərfdir. Təəccüblə qaşlarını çatdı. Təəccüblə necə, nə tərzdə burada var. Biraz gəldi, miqdar zərfidir. İrəli yer zərfidir. Burada da var. Yanaşı da düzəltmə tərz hərəkət zərfidir. Çəmən isim, əlvan sifət, çiçək isim, bürünmək feil. E variantında yoxdur. Hansı cümlədə zərf yoxdur? Zarafat etmək olmaz bala, od ilə bu qalsın. Necə danışırdı? Zorla. Uşaq təəccüblə baxırdı. Necə, nə tərzdə baxırdı? Burada var. Ehtiyatla diqqət yetirdi. Burada da var. Sürətlə şütüyürdü. Burada da var. Ancaq burada od ilə, nə ilə? Burada qoşmalı isimdir. A variantında yoxdur. Nümunədə altına xətt çəkilmiş söz morfoloji baxımdan nədir? Baxaq görək hansı sözdən söhbət gedir buradan. Deməli, mən onu ara bir xatırlayıram. Ara bir nə zaman xatırlayıram? Zaman zərfidir. Cavab olacaq D variantı. Verilmiş cümlələrdə zərfin mənaca hansı növləri işlənməmişdir? Deməli, Səbuhi tələsik, burada tələsik tərzdir. Yuxarı yerdir. Deməli, tərzlə yer işlənib. Tərz işlənib, yer işlənib, tərz işlənib, yer işlənib. Qoca güclə qapını açıb içəri girdi. Güclə tərzdir, içəri yerdir. Yəni, kəmiyyətlə zaman işlənməyib. Deməli, verilmiş cümlələrdə zərfin mənaca hansı növləri işlənməmişdir? Hər axşam zaman zərfidir, aşağı yer zərfidir. Şöyle zaman, yer olanları çıxaracağıq. Dağın ətəyi yazda düzəltmə zaman zərfidir, orada yer zərfidir. Bu qaldı kəmiyyətlə tərz hərəkət zərfi yoxdur. Düz sözü zərf kimi işlənməyib. Düz hərəkətə aiddirsə zərfdir, ismə aiddirsə sifətdir. Lapla əvəz etsəm ədatdır. Düz yol burada sifətdir. Daha doğrusu elə A variantıdır. Düz danışmağa aiddir, düz oxu, düz deyir, düz yaz. Hərəkətə aiddirsə zərfdir. Zərf kimi işlənməyib, düz oxuyur, düz söz burada sifətdir. Düz danışmaq, düz yazmaq, düz oturalar.
Hansı cümlədə zərf yoxdur? Bir qədər zərfdir, indi zərfdir, sonra zərfdir, axşam zərfdir. Qaldı D variantı. Axır ki, ara söz, tapşırıq, isim, yerinə yetirilmək. Bu da ki, feil. Birində tərz hərəkət zərfi işlənmişdi. Qanım bəzən qaralardı. Zaman zərfidir bu. İndicə zaman zərfidir. Biraz miqdar zərfidir. Bugün zaman zərfidir. Sürətlə tərz hərəkət zərfidir. Cavab olur D variantı. Sonra birində tərz hərəkət zərfi işlənmişdi. Tərz hərəkət zərfi. Yuxarı, yuxarıda yer zərfidir. Bura yer zərfidir. Sonra zaman zərfidir. Bayırdan, hardan, bayırdan zərfdir, zamandır. Yer, daha doğrusu uşaqlar, yerdir. Həmişə zamandır, cəsarətlə düzəltmə tərzdir. Biri zərf deyil. Baxaq. Gəzə-gəzə, gəzərək deyə bilirəmsə, hərəkət varsa feili bağlamadır. Birbaşa zərfdir, göz-gözə, tay-batay, üzbəüz zərfdir. Hansı cümlədə zərf yoxdur? Xəlvətcə, gizli mənasında zərfdir. Burada var xəlvət, xəlvətcə ədatla işlənmiş zərfdir. Təəccüblə baxdı. Necə, nə tərzdə baxdı? Təəccüblə zərfdir. Körpə güclə, necə? Burada zərfdir, amma tuta-tuta feili bağlamadır. Mən səni gördükcə, dıqca feili bağlamadır. Gözlərim gülər, burada yoxdur. Asta, astadan düzəltmə tərz hərəkət zərfidir. Yaxşı yazmağı, yaxşı yazan müəllifləri oxumaqla öyrənmək olar. Yaxşı hərəkətə aiddir deyə burada zərfdir. Nöqtələrin yerinə yazıla bilən zərf. Düzəltmədir, tərz bildirir, kökü isimdir. Deməli, onlar dayanmadan işləyirlər. Burada ümumiyyətlə zərf yoxdur. Əhməd kişi çox çalışqan adamdır, burada yoxdur. Uşaq şeiri həvəslə söyləyirdi. Necə, nə tərzdə? Həvəslə, həvəs ismindən düzəlib, tərz bildirir və kökü isimdir. Cavab C-dir. Çəpəki, çəpəki. Burada var. Çox, çoxdan burada var, amma çəp sifətindən, bu da çox sayından düzəlib. Feili bağlamaya aid olduğu içəri girər girməz, armaz A variantı. Feili sifətdir, məstərdir. Burada feili bağlama, feili bağlamaya aiddir. Soyumaqdan, soyuqdan sifət aiddir. Deməli, məstərə. Dan şəkilçisi hansı cümlədə zərf düzəldən şəkilçi kimi işlənmişdir? Bağdan, haradan çıxışlıqdır. Birdən sonra gələn rəqəm cütdür. Bir sayından sonra çıxışlıqdır. Səndən burada əvəzlikdə çıxışlıqdır. Güldan leksik şəkilçidir, amma isim düzəldib. Qəfildən, bəli, burada zərf düzəldib. Xəbəri yer zərfi ilə ifadə olunmuşdur. Kənd isimdir, Sumqayıt isimdir. Azərbaycanlıların vətəni söz birləşməsidir. Təbriz isim, konkret məkan, orada yer zərfidir. Hansı düzəltmə zərfləri sifətdən yaranmışdır? Yavaşdan, yox, sevinməkdən sevincək, ara, aralıq, aralıqda isimdən düzəlib. Çəp, əki, igidcəsinə, hilə, hiləgərcəsinə, sonuncu leksik atırıq, hiləgər, necə? Sifətdir, sifətdən düzəlib, igid sifətindən, çəp sifətindən. Hərarət isimdir, diqqət isimdir, heyrət isimdir. Hər zə əvəzlikdən düzəlib, bir sayından düzəlib, çox sayından düzəlib. Gün ismindən, ay ismindən, il ismindən düzəlib. 26. Zərfin məna və quruşca növlərini nəzərə almaqla soldan sağa cədvəli tamamlayın. Deməli, təkrar, atüstü, təkrar sadə tərz hərəkətdir. Atüstü mürəkkəb tərz hərəkətdir. Qalacaq burada bizə sadə düzəltmə mürəkkəb. Yəni sadə düzəltmə lazımdır. Amma tərz hərəkəti lazımdır. Bu cismən yox. Daha doğrusu qalsın bir dənə bu. İrəli yerdir. Bu getdi, bu da zaman. Ya bu, ya bu. Gündə düzəltmə zamandır. Amban mürəkkəb zamandır. Bizə sadə zaman lazımdır. Bu dolar, bu dolar. Xeyli sadədir. Dəfələrlə düzəltmədir. Bura mürəkkəb miqdar zərfi lazımdır. 1-ə 5. Türkçə düzəltmə tərz, sırağa gün, sadə zaman, 1-ə 5 mürəkkəb miqdar. Hansı cümlələrdə zərfin iki müxtəlif məna növü işlənib? İki müxtəlif eyni olmaz. Hamı yenə
Yenə zaman maraqla baxırdı necə, nə tərzdə. Bu zaman, bu tərz. Biri götürəcəyik. Dodaqları kobud şəkildə irəliyə doğru uzanmışdı. Bu dodaqları kobud şəkil doğru uzamaq. Bir dənə zərf var, yer zərfidir. 2-ni atacağıq. Birləri saxlayacağıq. Bir dənə bir qalır. 3-ə baxın. Yaxşı şahmat oynayır, yaxşı oynayır. Həmişə qalib gəlirdi. Həmişə zaman, yaxşı, tərs. Hərəkətə aid daxı 3-ü götürəcəyik. Cavab E. Səhvlərlə bağlı doğru fikirləri uşaq bizi diqqətlə dinləyir, hərdən kədərli gözlərini qıyaraq yuxarıya baxırdı. 3 müxtəlif zaman, tərz, mən niyə dilim dolaşır? Tərz, zaman, yer. Aha, bir düzdür. Bir olan variantlarımızı saxlayırıq. Zaman və yer zərfin qurucu növü eynidir. Deməli, zaman hərdən düzəltmədir, yuxarı sadədir. Demək, 2 səhvdir. Hərəkətin tərzini bildirən zərf qurucu düzəltmədir. Diqqətlə, bəli. 3-ü götürəcəyik. 5-ə baxım, yer zərfi hal şəkilçisi, bəli, yuxarıya, düzdür. Verilmiş cümlələrə əsasən cədvəldəki uyğun fikirləri müəyyən edin. Qızbəz xalanın üzünə indi mən daha diqqətlə baxa bilirdim. Diqqətlə. Bugün gələndə gördüm ki, el tamamilə köçüb. Bax, zərf, bir də zərf. Aha. Deyir, birinci cümlə ilə bağlı doğru fikirdir. Hərəkətin tərzini bildirən zərf quruqca düzəltmədir. Baxım elə, bəli, bir düzdür. Zaman zərfi sadədir və təəssüflənməyən feili izah edir. Deməli, indi baxa bilirdim. Yox, təəssüflənəni izah edir, şəkili. Bu səhvdir, təəssüflənməyəni yox. 2 səhvdir. Doğruları istəyib baxıb bizdən. İkinci cümlə ilə bağlı yanlış fikirdir. Mürəkkəb zərf hərəkətin baş verdiyi zamanı bildirir. Bəli, bugün gələndə. Bu doğrudur. 3-ü çıxaq. Quruluşuna görə sadə olan kəmiyyət zərfi işlənmişdir. Tamamilə, bütünlüklə düzəltmədir. Ona görə səhvdir. Yanlışdan yanlış, doğrudan doğru. Hansı cümlələrdə zərf var, ancaq feili izah etmir? Demişdik ki, zərf başqa nitqsələrinə də aid ola bilər. Tədbirə xeyli qonaq dəvət olunmuşdu. Burada ümumiyyətlə xeyli saydı isim aiddir. Burada heç bir də yoxdur zərf. Dünən Laçında idi, mənim vətənim. Dünən nə zaman? Dünən zaman zərfi Laçın isminə aiddir. 2-ni götürəcəyik. Sizdən əvvəl çempiondur. Əvvəl sizdən çempiondur deyə bilmədiyimə görə bu əvvəl qoşmadır. Dünənki oyun da maraqlı idi. Burada dünənki ümumiyyətlə sifətli oyun maraqlı idi. Burada zərf yoxdur. Məşq zalı hələ irəlidədir. Hələ zaman zərfi irəli yer zərfini izah edir. 5-i götürəcəyik. İçəri yenə olduqca istidir. İçəri istidir. Bax, özündən haradasa gəlib, onunla əlaqəyə baxacaqsınız. Yer zərfi sifəti izah edib. 2, 5, 6 cavab E variantıdır.